Allah rəhmət eləsin. Təxminən bir həftə öncə Manafla bərabər görüşdük. Allah ailəsinə səbir versin. Bu sözləri aktyor Sərxan Kərəmoğlu sosial şəbəkədə yazıb. O şərhinə bu sözləri əlavə edib. Oğluna isə Allah daha çox səbir versin. Onun üçün çox çətin olacaq. Heç kim o hadisənin olacağını istəməzdi. Allahın işidir. Qəza ilə öldü Nofəl. Buna da şükür ki, o qəza oğlunun əlindən çıxıb. Hansısa namərdin yox. Buna da şükür edin. Qeyd edək ki, izləyicilər Sərxanın sözlərinə görə tənqid ediblər.